Zamanın ehtiyacı var zamanının imamına. Ümidimiz qalıbdır həqq ədalətin qiyamına. Fərəc duası yüksəlir nəvayi intizar ilə. Xilas edən gələr bizi Xuda verən qərar ilə. Zalimi zülmü yıxmağa əlində zülfüqar ilə. Ağam gəlir İmam Hüseyn qiyamının davamına. Zamanın ehtiyacı var zamanının imamına. Ümidimiz qalıbdır həqq ədalətin qiyamına. Vəsiyyətə əməl fəqət Məhəmməd ümmətindədir. Əliyə sevgi şiyənin canında xislətindədir. İndi də Höccət oğlunun mələklər əsrətindədir. Bu nəslin iftixarının nə söz deyim məqamına. Zamanın ehtiyacı var zamanənin imamına. Ümidimiz qalıbdır həqq ədalətin qiyamına. Vəfadan əl götürməlik müvəqqəti cahan üçün. Sevgidə sadiq olmuşuq həqiqi imtihan üçün. Cəfayı hicrət özmüşük səfalı bir zaman üçün. Vüsal yar ilə yetər məhəbbət əhlikamına. Zamanın ehtiyacı var zamanənin imamına. Hökmü Quran qərarı da ilahinin qərarıdır. O Müstəfa əmanəti aləmin iftixarıdır. Çünki Əlinin oğludur, Fatimə yadigarıdır. Bütün nizamsız işləri gələr salar nizamına. Zamanın ehtiyacı var zamanənin imamına. Ümidimiz qalıbdır həqq ədalətin qiyamına. Nəfsimə məqlub olmuşam, düşünməyib sabahını. Qələm kağızda titriyər tutsam əgər siyahını. Bu nasirin cəza günü, bağışlasın günahını. And verirəm ilahını əbəlfəz ehtiramına. Zamanın ehtiyacı var zamanənin imamına. Sağ olun, çox sağ olun. Sağ olun, Allah köməyiniz olsun.